Bəzən elə olur ki, düşdüyümüz mühitdə özümüzü təqdim etməyə belə çəkinirik. Bunun səbəbi isə nitqimizdə olan qüsurlarla bağlıdır. Bu qüsurları aradan qaldırmaq mümkünsüz deyil. Diksiya Akademiyası çox tez bir zamanda bütün bu qüsurları aradan qaldırmağı bacarır. Yaşından asılı olmayaraq hər kəs Diksiya Akademiyasının təşkil etdiyi təlimlərə gələrək nitqindəki problemləri aradan qaldıra bilər. Diksiya Akademiyası Azərbaycanın ilk və peşəkar nitq mərkəzidir. Biz burada 5 yaşından başlayaraq istənilən şəxslərə nitq dərsləri keçiririk. Yaşından və peşəsindən asılı olmayaraq hər kəs müraciət edə bilər. Dərslər adətən qrupla və fərdi şəkildə keçilir. Uşaqlara, yeniyetmələrə və böyüklərə təlimlər veririk. Bundan başqa korporativ sifarişlər də qəbul edirik. Nitqimizi gözəl etmək öz əlimizdədir. Siz də Diksiya Akademiyasına qatılaraq səlis, qüsursuz, təsirli danışığa sahib ola bilərsiniz.